Dövlət başçısının göstərişinə əsasən qeyri-neft sektorunun inkişafına yönəldilən investisiyalar son illərdə həm paytaxta, həm də bölgələrdə unikal texnoloji imkanlara malik zavodların qurulmasına imkan yaradıb. Həmin müəssisələr daxili və xarici bazara müxtəlif məhsullarla təmin edirlər. Gəncədəki alüminium kompleksində də bu ilin ötən dövr ərzində 25 min tondan çox məhsul istehsal edilərək müxtəlif ölkələrə ixrac olunub. İlin sonuna dək istehsalın 2 dəfə artırılması nəzərdə tutulur. Əməkdaşımızın kompleksin iş prosesi ilə bağlı hazırladığı reportajı izləyək. Alüminium ən çox istifadə edilən materiallardan biri müasir texnikanın əsas material bazasıdır. O, əksər hallarda mis, qurğuşun, sink kimi əlvan metalları da uğurla əvəz edə bilir. Yüksək davamlılığına görə iqtisadiyyatın müxtəlif sahələrində, o cümlədən təyyarə, avtomobil və elektrotexnika sənayesində geniş istifadə olunur. Bu xatırlatma da iqtisadiyyatın, xüsusən də sənayenin inkişafında Gəncə alüminium kompleksinin mühüm rol oynadığını göstərir. Bu kompleks ölkəmizdə alüminium sənayesinin lokomotivi sayılır. Kompleksdə müasir standartlara uyğun metal tökmə və fasiləsiz yayma, təzyiqlə emal və boyama zavodları qurulub. Son texnologiyaların tətbiqi istehsal olunan məhsulların keyfiyyətinə təminat verir. Bununla belə istehsal prosesinin əvvəlindən sonuna qədər keyfiyyətə nəzarət edilir, kompleksə daxil olan xam mal ilk növbədə laboratoriyada analiz olunur. İstehsalata daxil olan bütün xam mal və köməkçi materiallar istehsalata buraxılmazdan əvvəl laboratoriyada dəqiqliklə fiziki kimya və tərkibi müəyyənləşdirilir. Beynəlxalq standartın texniki standart, texniki şərtlər, rus standartları və mövcud təlimatlar əsasında bir neçə də mərhələdə analizləri müəyyən olunaraq son nəticəyə gəlinir və istehsala satışa buraxılmaq üçün qərar verilir. Yalnız laboratoriyanın müsbət rəyindən sonra xammal elektroliz vannalarda 1000 dərəcəyə yaxın temperaturda ilk texnoloji prosesə qoşulur. Kompleksin elektroz sexi ilkin alüminium alınmasına xidmət edir. Gətirilən gil torpaqdan təmiz məhsul əldə olunur. Müəssisəmizə gələn ilk xam mal bizə müəssisə daxil olur. Gələn gül torpaqdan ilkin alüminium bizim sahədə alınır və alınmış ilkin alüminium vakuum koşlar nəticəsindən göndərilir istiyəmə sexinə. Elektroliz sexində alınan və maye halında olan alüminium ikinci mərhələdə metal tökmə və fasiləsiz yayma zavodundan ötürülür. Burada quraşdırılan 8 əritmə sobası və 4 metal yayma aqregatında alüminiumdan fasiləsiz tökmə rolonlar və alüminium vərəqələr istehsal edilir. Tökmə sexində 2 tökmə üsulu var. Deməli, birinci tökmə üsulu list yayma, vərəq yayma, ikinci tökmə üsulu küçə şəklində tökmədir. Deməli, vərəq yayma üsulu xaricdən gələn sifarişlərə əsasən biz onun ölçüsünə, kimyəvi tərkibinə, həndəsi ölçülərinə uyğun list şəklində yayıb müştəriyə göndəririk. Mindən çox işçi olan kompleksdə istehsal tam modernləşdirilib. Texnoloji avadanlıqların fəaliyyətinə avtomatik idarə etmə sistemi vasitəsilə nəzarət olunur. Bu da iqtisadi səmərəliliyi artırmaqla yanaşı dünya standartlarına cavab verən məhsulun əldə edilməsinə şərait yaradır. Azərbaycanda ilkin alüminiumdan sonrakı emal güclərinin kooperasiyaya cəlb olunması ilə biz Sumqayıt Texnologiyalar Parkında bu vaxta qədər Azərbaycanda kütləvi şəkildə istehsal olunmayan dairəvi fəstahların, sindirik fəstahların istehsalını mənimsəmişik. Bu mənimsəmə nəticəsində artıq 6000 tondan çox məhsul istehsal olunub. Bütün məhsullar Avropa standartlarının tələblərinə uyğundur. Məhz yüksək keyfiyyətinə görə kompleksin məhsulları demək olar ki, tamamilə ixrac edilir. Ötən il 50 min tondan çox məhsul istehsal olunaraq təxminən 15 ölkəyə göndərilib. Bu ilin 6 ayında da burada 25 min tondan çox məhsul istehsal olunaraq sifarişçilərə çatdırılıb. Müasir texnikada və məişətdə daha geniş tətbiq olunması dünyada alüminiuma tələbatı artırıb. Buna görə də ilin sonuna da kompleksin istehsal gücünü 2 dəfədək artırmaq nəzərdə tutulub. Əhməd Qədiroğlu, Səbuhi İbrahimov, Röya Qarabağlı, Əfsanə Mehdiyeva, xəbərlər.